Açıkçası salam dostlar. Bu videoyu yeniden çekmekten məqsədim odur ki, o videonun 60'ı 104 nəfər kommentar al-hazırda. Yani hala çoxsun da silmişik. Bəzi ağzından göçerler yazır ki, ağılsan, nəmi 190 verilmir, nəmi hikmət acayıb deyib ki, qeyd etdiyi ihtiyacı yoxdur. Maşinini girirlər, nəmi reklam kazanırlar, ne edirlər. Mən bu kanaldan heç pul kazanmıram, qəpi deyil, reklam aktiv deyil. Bunu sadece attım ki, yani videoda demişim ki, o 5 manat verib, 10 manat verib qeydiyyatdan keçirdirlər. Yani o pul verməsinlər deyə, özleri şəxsi evde qeydiyyatdan keçir bilsin deyə bu videonu mən başlamışam. Yo, mən deməmişim ki, yo, qeydiyyat sıfırlanıb, təzədən qeydiyyatdan keçmək lazımdır, ne eləmək lazımdır. Bu sadece kömək xarakterli bir videodur. Bu üstü, yani bu videoda da mən başlıqda demişim. Herkese salam dostlar. Bugün size 190 manat için qeydiyyatdan geçmeye başlayacağım. Yani siz bunu hardan çıxardınız ki, mən burada nəm yalanı alladıram ki, 190 verirlər, nəm təzdən qeydiyyatdan keçin, neyin. O hardan tapı çıxardınız, mən bilə bilmirəm də. O 4 dəfə 190 alıb gəlib oturub burada elə yazanlardır. Oturub alıblar nə hər illə. Bu videonu mən sadəcə 600 bin adam olmuş da, yani almayanlar bilir ki, 600 bin adam da dayanmışdı. 600 bin adam da dayanmışdı. Ondan sonra qeydiyyat olmadı. Yani bu qeydiyyat, yani onun üçündür ki, kim qeydiyyatdan keçməyib, yani girib buradan qeydiyyatdan keçə bilər. Yox, qeydiyyatdan keçmisənsə, 190 sən 2 dəfə almışsansa, ya kart gəlibsə, istəsən də heç qeydiyyatdan keçə bilməyəsən. Yazdırsın, müraciətiniz artıq qeydə alınıb. Bir de yani videodan istifadə edin. Bir ki insan soruşur ki orada məzmuna nə yazım. Yani bu onlayn müraciəti girə bilmirəm, elə bilmirəm. Onlar da başa salmışsa. Yani bir məzmuna məsəl üçün yazın ki öz ailə tərkibinizi yazın. Məsəl üçün 5 uşağım var. Yoldaşım rəhməti gedib və ya yoldaşımla ayrılmışam. Və yaxud da yoldaşım da işləmir, mən də işte heç birimiz işləmirik. Bizə 190 manatı zəhmətimizə şamil edəsiniz. Yəni belə bir şeylə yazın da özünüzdən, yəni ailə tərkibi haqqında. Qaldı ki, yəni bir iki xanım soruşmuşdu ki, o masa üstü edə bilmirəm də, yəni onların müraciəti. Olsun, elə bil sizə videonun altına vermişim də link. Əvvəlki videoda burada atarım. Və bu linkə daxil olanda belə bir şey gələcək. Siz də telefon versiyası deyə. Yəni belə gələcək. Bəlkə xanım biri deyir ki, yəni orada 3 nöqtə deyirsiz, yoxdur. Bu 3 nöqtə Google Chrome-un ayarıdır, yuxarıda. Ne görürsünüz ayetlerin altında. Ona daxil olur, aşağı yerinde görürsün masa üstü sitə. Yani kompüter versiyasına keçir. Buna daxil olur, görürsünüz gəlir de online müraciət. Online müraciətdə daxil olursan, vəsəl. Bunlar xanaları doldursan, məzmunu yazsan, göndərsən, getdi. Yani kim qeydiyyatdan keçməyibsə, o 600 bin de dayanandan sonra qalan. Məsəl üçün 600 bin oldu, dayandı, mən keçəmədim. Məsəl üçün indi mən keçə bilərəm. Bak, elə bir şey. Kim qeydiyyatdan keçməyibsə, onun üçün de bu video. Zəhmət olsa ağıllı adamlar öz fikrini özünə saxlasın.